Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, Diqqət Mərkəzinə Nigar Sabir qızının təqdimatında baxırsınız. Azərbaycan Yazıçılar Birliyinin qurultayı böyük səs-küyə səbəb oldu. Bundan başqa xalq yazıçısı Çingiz Abdullayevin jurnalistlərlə kobud davranışı da gündəm yaratdı. Mövzunu Yazıçılar Birliyinin katibi Səlim Babulloğlu və Jurnalistlərin Həmkarlar İttifaqının sədri Müşfiq Ələsgərli ilə müzakirə edəcək. Xoş gəlmiş hər ikiniz, hörmətli qonaqlar studiyamıza. Səlim müəllim, mən sizinlə başlamaq istəyirəm. Dediyim kimi, Yazıçılar Birliyinin qurultayı böyük səs-küyə səbəb oldu. Biz adətən öyrəşmişik ki, yazıçılar, şairlər səssiz sədasız öz əsərlərini yaratmaqla məşğuldurlar. Niyə bəs bugün həmin əsərlərdən, yazıçılardan, şairlərdən yox, məhz qurultaydan danışdırır ki, bu qədər böyük səs-küyə səbəb oldu? Çox yaxşı sualdır. Əslində sizin sualın cavabı elə sualınızda var. Mən də sual verirəm, niyə əsərlərdən danışmırlar? Demək ki, oxumurlar. Demək ki, az oxuyurlar. Demək ki, əsərlər və əsərlərdə qoyulan mənəvi problemlər, yaxud fərqi yox, hansı problemlər, onlar adamları və yaxud adlarını çəkdiyiniz jurnalistləri və digərlərini az maraqlandırır. Demək ki, baxma sayı, like sayı yığmaq üçün qalmaqal yaratmaq və onların ətrafında danışmaq daha asan işdir. Düşünürsünüz ki, səs-küy yaratmağın səbəbi sadəcə budur? Bu, yox, sadəcə bu, mən sadəcə demədim. Mən düşünürəm ki, bax siz sual versin, niyə danışmır? Onsuz da yenə yazılar, qurultay var, qurultay yoxdur. Əsər yenə də sakitlikdə yazılır, yenə də individualdır, min illərdir belədir, min ildən sonra da belə olacaq. Ona görə düşünürəm ki, istənilən məsələ ilə bağlı, toplantı ilə bağlı, bu Yazıçılar Birliyinin qurultayı olsun, bir başqa qurumun tədbiri olsun, qalmaqal yaratmağa ehtiyac yoxdur. Şirtməyə də, nəyəsə şirtməyə də ehtiyac duymuram. Bəs siz bunun səbəbini nə ilə əlaqələndirirsiniz? Yəni, narazı olanlar nədən narazıdır? Valla, narazılıq birisi necədir? Bu, insanların, düzü deyim ki, mən belə sosioloji sorğu aparmamışam, təsnifləşdirə bilmirəm. Yoxsa söhbət qurultayda narazılıq edənlərdən gelir? Mən izləməmişəm prosesi. Qurultayı, çünki neçə gündür yorğun idik, qurultay dünən olub. Dünən də xarici qonaqlar var idi, çox gec ayrıldıq. Ümumi belə orada baş verənləri bilirəm təbii ki. Bir də bugün ümumi heç onlarla məşğul olmağa vaxt olmayıb. Bax, elə bugün siz çağırmışsınız, birazdan başqa televiziyada olacaq. Ona görə xüsusi bilmirəm, amma bəli orada başqa namizədlər var idi. Görünür onların namizədliyinin səsə qoyulmaması və çıxış eləməməsi, bir də Çingiz Abdullayevin emosional cavabı, ola bizim ki, müəyyən qıcıqlar yaradıb. Bax, elə həmin namizədlərdən soruşmaq istəyirəm, Səlim müəllim. Onlar, yəni konkret adlarını çəkim, Emil Rasimoğlu və Fuad Cəfərli bildirirlər ki, onlara çıxış üçün söz verilməyib və namizədliklərində səsə qoyulmayıb. Və bu da nizamnamənin pozulmasına səbəb olub. Belədirmi və bunun səbəbi nədir? Bilirsiniz necədir? Üçüncü iclası Azərbaycan Yazıçılar Birliyi sədrinin müavini Rəşad Məcid aparırdı. Yəqin ki, bu sualın düzgün cavabını Rəşad Məcid verə bilər. Amma mənim görüşüm belədir. Mən indi, belə deyək, AYB-nin təmsilçisi kimi yox, Səlim kimi bu suala cavab vermək istəyirəm. Mən fikirləşəm ki, o gənclərə söz vermək lazım idi, amma bir məsələ də var da. Qurultay iştirakçıları bilir ki, orada səslənən çıxışlar zamanı bir neçə çıxışçı, 6-7 nəfər, fərqli çıxışçılar artıq o çıxışlarında Anar müəllimin Azərbaycan Yazıçılar Birliyinin sədri kimi qalmaq arzularını və bu təkliflərini dilə gətirmişdilər. Və Elçin Əfəndiyev, xalq yazıçımız Elçin Əfəndiyev çıxış elədi və təklif elədi ki, çıxışlar kəsilsin və o da Anar müəllimin namizədliyini irəli sürdü və Anar müəllimin, belə deyək, namizədliyi səsə qoyulsun. Belə də oldu və hətta bu səsə qoyulmanın özü belə səsə qoyuldu. Qərar qəbul olundu ki, Anarın namizədlik məsələsi baxılsın. Baxıldı və... Yəni yeganə namizəd oldu? Yox, yeganə deyəndə ki, yox, yeganə namizəd deyildi. Birisi, namizədlərə ayrı-ayrı baxmaq lazımdır da. Sadəcə o, bu prosesdə o qabağa düşdü və iki səs əleyhinə, bir səs
bir tərəf olmaqla Anar müəllim Azərbaycan Yaşlar Birliyinin sədri seçildi. Mən həm Emin Rasımoğlunun, həm Fahad Cəfərlinin hislərini, emosiyalarını başa düşürəm. Mövqələrini də bilirəm, ondan əvvəl tanış idim. Yer gəlmişim, Fahad Cəfərli Azərbaycan Yaşlılar Birliyinin üzvüdür və səhv eləmirəmsə Gənclər Şurasında üzvüdür Yaşlılar Birliyində. Amma indi başqa bir sual var da. Əgər yekdilliklə Anara səs verildisə, bundan sonra hansı namizəd, fərq yoxdur bu kimdir, yəni bu mən də ola bilərəm. Səsə qoyulması problemi artıq aradan qalxmış kimi görünür mənə. Amma yenə də o fikirdəyəm ki, və belə də oldu əslində. Və yenə də o fikirdəyəm ki, o adamlara söz vermək olardı, lazımdı. Amma belə deyək də, hər bir iclasın öz moderatoru var. Orada üç moderator vardı. Birinci səni Anar müəllim apardı, ikinci səni Çingiz Abdullayev, üçüncü səni Rəşad Məcid. Yəni, birisi bu... Bunun ətrafında qalmaqalı doğrusu anlamıram. Çünki mənə görə, mənim düşüncəmə görə Fuad Cəfərli də, Emin Rasımoğlu da çıxış eləsəydilər, öz platformalarını açıqlasaydılar belə. Yenə onlara, də Anar müəllim seçiləcəkdi deyirsiniz. Yəni, onlara səs verən olmayacaqdı. İndi bu Anar müəllim də ola bilərdi, bir başqa adamla namizədliyini irəli sürə bilərdi. Yəni, bu belə olacaqdı. Məsələn, mən onların, belə deyək, əgər mən Yarışlar Birliyinin sədirliyinə namizəd kimi özümü irəli sürsəydim, mən biraz başqa cür eləyərdim. Mən öz platformamı, öz çıxışımı qabaqcadan qurultay nümayəndələrini, onlar siyasi ədəbiyyat qəzetində və saytlərdə çap olmuşdu, onlara göndərərdim, mətbuatı açıqlayardım ki, mən nəyə görürəm, mən bilmirəm, onlar açıqlayıb, açıqlamayıb, doğrusu izləməmişəm. Amma bilirdim ki, müəyyən bəyanatlar Facebook üzərində müəyyən şeylər izləyirdim. Göndərərdim. Və belə deyək də, çıxış eləyib deyiləcək sözlərimi qabaqcadan bütün nümayəndələri göndərərdim və çıxış eləmək problemi yarananda özümü sığortalamış olardım. Məsələn, mən belə eləyərdim. Müşfiq müəllim, cəmiyyətdə ümumiyyətlə belə bir fikir formalaşıb ki, yaşlı nəsil gənc nəslə qısqançlıqla yanaşır və yerini gənc nəslə ötürmək istəmir. Siz necə düşünürsünüz? Əlbəttə, bunu bir tezis və tendensiya kimi çox şahidi oluruq, gedir. Amma ümumiyyətlə, məsələlərə bu cür ictimai, siyasi, cəmiyyətlə işləyən qurumlarda bu məsələlərə gənc və yaşlı deyibən yanaşılmasının mən prinsip etibarından əleyhinəyəm. Bilirsiniz, tutaq ki, müəllimdir, bu illərlə işləyib təcrübə toplayıb və o təcrübəsini belə deyək də, bar vermək, məhsul vermək vaxtında sən yaşlısan deyibən qoy bir kənara. Yaxud da ki, yazıcı Anar illərdir ki, yol gəlir və mən hesab edirəm ki, elə yazıcı Anar gəncliyində necə yazıbsa, necə onun əsərlərini sevə-sevə oxuyuruqsa, bu gün də oxuyuruq. Yəni, bunu yaşlı və gəncə bölmək olmaz. Yəni, proseslərə kampaniya kimi yanaşmaq olmaz. O Bolşevik dövründə olub da, yəni o Sovetlərin ilki qurucuğundakı filan kəslər, mütləq gənclər, mütləq komsomollar gəlməlidir. Yəni, bu yanaşmanın, belə deyək ki, mən prinsip etibarından əleyhinəyəm. İnsanlara fərd olaraq enerjisinə, potensialına, yaradıcılıq imkanlarına görə qiymət verilməlidir. Əlbəttə, mən yazıcı deyirəm və yazıcılar üzvünün üzvü də deyiləm, heç vaxt da olmamışam, iddiam da yoxdur. Amma belə mahiyyətcə baxanda görürəm ki, yəni, İnsanın yaradıcı, gəncin özünə görə dünya görüşü var, özünə görə bəxşi var, özünü başqa bir platformada daha yaxşı realize edə bilər. Yaşlı adamın da tamam başqa bir şey. Yəni, onda gəlin biz, belə deyək də, ənənələrimiz köhnəlib, yaxud da ki, 2000 ildir gəlir, 1000 il gəlir deyibən bütün ənənələrimizdən imtina eləyir. Belə şey olarmı? Yəni, əslində, gələcəkdə o ənənənin üzərində qurmalıdır. Olduğu yerdən estafeti alıb davam etdirməlidir ki, getsin. O baxımdan, yəni, kütləvi şəkildə, kampaniya şəklində, yəni, hər şey köhnədir deyibən bir qırağa qoy. Yaxud da ki, bu gəncdir deyibən hər yerdə qarşısını kəs də olmamalıdır. İstənilən halda bu təbiətin bir qanunudur, köhnə yavaş-yavaş yerini təziyə verməlidir, yəni getməlidir. Çox yaxşı olar ki, bu ənənlər və belə deyək ki, xoş ovqat bir mədəni bir mühitdə ötürülsün. Amma kampaniyaçılıq olanda açığı bu xoş olmayan nəticələr də doğurur və biz illərdir ki, bunun nəticələrini görürük. Amma mənə belə gəlir ki, Yazıçılar Birliyində baş verən dünənki hadisələrlə bağlı gedən hadisələr heç də bu yaşlı gənc nəsil məsələsi deyil. Bilirsiniz, bu təşkilatı bir qurultaydı. İstənilən halda burada iddiaçılar var. Yaşlı da olsa, belə deyək ki, cavan da olsa,
kiminsə iddiası varsa qoysun ortalığa, öz platformasını elan etsin. Əslində qalanda mən düzdür, dərindən izləmədim. İndi Səlim bəy də bayaq dedi izləmirəm. Adətən normalda belə olur da, qarşıdan bir təşkilatı qurultaya gəlirsə, bir toplantı gəlirsə, ora iddialı olan şəxslər özlərinin platformalarını öncədən elan edirlər. Nələr olacaqsa onu açıqlayırlar və rəy toplayırlar. Yoxsa bu şeylərin eksprom olması da düzgün qarşılanmır. Yəni birdən-birə mən gəlib oturmuşam və birdən ağlıma gəlir ki, sədr oldurum. Belə də deyil axı. Bu ənənəsi olan bir qurumdur. Cəmiyyətin etimadı olan bir qurumdur. Sonra inandığımız, etibar etdiyimiz bir qurumdur. O baxımdan mən əslində yəni söz söhbətin olması təbii bir şeydir. Yəni cəmiyyətin gözləndiyi bir belə deyək ki, yerdir. Diqqət mərkəzində olan bir yerdir. Bu indi kölgədə olan qurum deyil ki. İstənilən harda burada dəyişiklik olursa, təşkilatı məsələlərə baxılsa söz söhbət olmalıdır. Amma Yazıçılar Birliyinin əslində dünənki qurultayın belə deyək ki, gündəmə gəlməsi heç o fikirlərin, ideologiyaların, baxışların savaşı deyildir. Tamam, başqa bir müstəvidə belə deyək ki, Yazıçılar Birliyi gündəmə gəldi və əslində arzu olunmayan budur. Yəni, daha çox onun üzərində fokuslaşa bilər. Qeyd edirsiniz ki, əslində bu mübahisələrə yaşlı nəsil, gənc nəsli prizmasından baxmaq düzgün deyil. Yəni, buna görə olmayıb. Amma gəlin onu da etiraf edək ki, biz tez-tez Yazıçılar Birliyinin, eləcə də yazıçı anarın fəaliyyəti ilə bağlı gənc yazıçılardan, şairlərdən tənqidlər eşidirik. Yəni, tənqid eşidir, özür istəyirəm. Bir var, bu tənqidlər ona görə çox qəbul olunmur ki və belə deyək, səsçi yaradır ki, bir var, sən insanın yaradıcılığını tənqid edirsən, onun fikirlərini tənqid edirsən, ərsiyə qoyduğu əsərləri tənqid edirsən. Bir də var, insanın şəxsiyyətini tənqid edirsən. Yox, fəaliyyəti tənqid olur. Məsələn, mən tərəfdarı olardım ki, o məsələnin ki, məsələn, tənqid edən adam o sambalda bir yazı yazsın, qoysun ortalığa, bir əsər yaratsın və iddia eləsin ki, mənim yaratdığım əsər, tutaq ki, anarın yaratdığı əsərdən yüksəkdir. Onda mən məmnuniyyətlə bir intellektual olaraq buna qoşularam, fikir bilərəm. Amma tutaq ki, o qocalıb, yaşdaşıb, getsin, gəlsin kontekstində mən, yəni şəxsi fikrimdir bu mənim. Yəni, Səlim əm, sizin fikirlərinizdə buyurun. Valla, onlar siz o tənqidlərdən birini konkret deyəsiniz. Konkret? Ümumi danışmaya da. Yox, bax, çünki, deyin ki, anarın fəaliyyətində. Qarşımıza çıxıb həm mətbuatda, həm sosial şəbəkələrdə. Bu ümumi xarakterlidir. Bu ümumi xarakterli. Mən ağrıyıram, haram konkret ağrıyıram. Konkret olaraq elə o iki namizədə dönək. Onu danışdıq axı. Yo, onu danışdıq, o suala cavab verdi. Mən de sizə sual verdim. Məsələn, yani. Bugün də Mehman Qaraxanoğlu da onun seçimidir etdi. Də. Yox, bilirsiniz, bu problem yəni, deyil axı, bu adamların seçimidir. Yəni, Səlim əm, narazı olanlar var demək istəyirəm. Yox, anladım, kimdən narazı? Yəni, narazı, mən də onu soruşmaq istəyirəm, niyə narazıdırlar? Narazılıq bu, çox üzr istəyirəm. Yox, üzr istəyirəm, fikrimi tamamlayayım. Buyurun. Əvvəla xahiş edirəm, bir-birimizin sözünü kəsməyək. Siz deyirsiniz, yox, sizi demirəm, mən ümumiyyətlə deyirəm. Buyurun, buyurun, Səlim. Konkret nədən narazıdırlar? Konkret bir kimsə istefa verirsə, mən anlayıram da adam orada olmaq istəmir. Elə bir qurum göstərə bilərmisiniz ki, ondan narazı olan yoxdur? Mən düşünmürəm ki, nə burada, nə bir başqa yerdə hansısa qurumdan narazı olan adamlar yoxdur. Mən düşünürəm ki, Azərbaycan Yazıçılar Birliyinin ətrafındakı ajiyataj təkcə bugün yox, ümumiyyətlə bu illər ərzində müşahidələrimin şişirdilmişdir. Doğru. Amma etiraf edirsiniz ki, var narazılıqlar. Bu illər ərzində söhbət bugündən getmir. Günahı etiraf eləyərlər. Narazılığı etiraf eləməz. Narazılıq var. Amma mən nəyi etiraf eləyim? Günah eləmişəm, etiraf eləyim. Narazılıq var. Narazılığı da etiraf edirlər. Yox, mən etiraf eləmirəm. Bu mənim şəxsi məsələm deyil. Bilirsiniz, bütün televiziyalardan, bütün nazirliklərdən, bütün strukturlardan narazı adamlar həmişə var, olub, olacaq. Başqa məsələdir ki, konkret hansı məsələdən narazıdırlar. Azərbaycan Yazıçılar Birliyi heç kimə ədəbiyyat yazmaq, dahiyanə əsər yaratmaq imkanı yaradan təşkilat deyil. Azərbaycan Yazıçılar Birliyi mənim anlamımda dövlətlə yaradıcı mühit arasında, onun ədəbiyyat qanadı arasında müəyyən prosesləri sistemləşdirən, təmərküzləşdirən, müəyyən istiqamətə yönəldən bir orqandır. Yazıçılar Birliyinin Ədəbiyyat Qəzeti, Azərbaycan Jurnalı, Literaturun Azərbaycan, Mir Literaturu, Dünya Ədəbiyyatı, Qobustan Jurnalı kimi nəşrlər çıxır. Orada hər ay yüzlərlə insan çap olunur, qanarar alır. Orada çap olunmayan, ola bilər kimsə yazı yazır, onun yazısı bəyənilmir, qəbul. Təbii ki, narazı olacaq. Amma durub bunu şərh eləməyə ehtiyacı varmı? Bütün redaksiyalarda İTV-nin efirindən o qədər çıxış eləmək istəyən adam var ki.
İndi kimsə gəlir, kimsə lazım bilmirsiniz. İndi bu adam narazılıq eləyəndə durub buna şərh mi vermək lazımdır? Mən düşünürəm ki, buna şərh vermək lazım deyil. Qaldı konkret Anar haqqında bir iki şey deyil. Anar, mənim düşüncəmə görə, Azərbaycan mədəniyyətində istisna adamlardandır. Bəli, nizamnamə, qanun hamı üçündür, ona əməl eləmək lazımdır. Müəyyən prosedur və texniki məsələlərdə narazılıq ola bilər. Amma şəxsən mən 18 illik Yazıçılar Birliyindəki fəaliyyətim zamanı belə Anar öz namizədliyini irəli sürəcəksə, öz namizədliyimi irəli sürmək kimi iddiam ola bilməzdir. Hər şəxsən ki, mənim kifayət qədər, belə deyək də, oxuzum da var, gördüyüm işlər də var. Təbii ki, bizim fəaliyyəti istəməyən, ondan narazı olan adamlar da var. Amma mən düşünürəm ki, hər hansı bir döyüşə girəndə, hər hansı bir mübarizəyə girişəndə, biraz öz gücünü, öz potensialını düzgün ölçməyə lazımdır. Hı-hı. Və yeri gəlmişkən, Anar müəllim o qurultayın sonunda həmin gənclərə dedi ki, birinci gün gəlin, yazılar bilər. Nə eləmək istəyirsiniz? Çin-çinə verək, eləyək. Hı-hı. Kənardan Yazıçılar Birliyini və ümumiyyətlə hər hansı bir qurumu idarə eləmək asan görünə bilər. Amma bu göründüyü qədər də asan məsələ deyil. Səlim əm, biz Anar müəllimin fəaliyyətini müzakirə etmirik və onu tənqid də etmirik. Sadəcə olan narazılıqları soruşuruq və bu jurnalist kimi mənim işimdir. Mən də deyirəm, konkret bir narazılığı deyin, siz demirsiniz. İctimai televiziyaya gəldikdə, əgər bizdən birini də hansısa verilişə, hansısa mətbuat orqanına dəvət etsələr, bizə də sual versələr narazılıqla bağlı, biz də məcburuq ki, onu cavab verək. Ona görə mən sizə bu sualı verirəm. Yoxsa ki, bizim Anar müəllimdən və ixtiyarçılar birliyindən heç bir şikayətimiz yoxdur. Sadəcə olan şeyi soruşmağa mən məcburam. Yox, olan şey, mən də deyirəm ki, olan şeyi dəqiqləşdirək. Nədən narazıdırlar? Mən onu sizdən soruşam. Yox, mən bilmirəm axı. Məsələn, mən sizə dedim. Məsələn, Anar müəllim mətbuatdan da narazıdır. Mən belə başa düşürəm. Şübhəm, dünən jurnalistlərə açıqlamasında maraqlı bir ifadə işlətdi Anar müəllim. Qeyd etdi ki, mətbuatın zəhərlərini uda-uda yaşaya bilsəm, hələ 5 ildə yaşayacağam və ondan sonra kim istəyirsə onu da seçərsiz. Oradan da mətbuat zəhərlidir mi? Yox, bax, bayaqdan elə danışır ki, mətbuat... Çobud ümumiləşdirmə gedir burada. Mətbuat niyə zəhərli olsun ki? Bax, indi siz bizi çox-çox üzr istəyirəm, Müşfiq müəllim. Bizi bura dəvət eləmişsiniz, düzdür. Bu, bütün mətbuat orqanlarına, televiziyaya ünvanlanmış bir şey deyil. Onun haqqında haqsız yazılan yazılardan söhbət edir. Səlim müəllim, onun statıdır. Mən istəyirəm müşfiqlərin fikrini bildirsin. Çünki mətbuat, Anar müəllim mətbuatın bəzi nümayəndələri demədi də. Dedi ki, mətbuatın zəhərlərini uda-uda. Başa düşürsünüz. Burada bəzilərini desəydim, mən başa düşərdim. Mən də soruşuram müşfiqlərin. Mən replika vermək istədim. Dediniz ki, sözümüzü kəsməyək. Ya polemika qarşılığında quraq, ya da bir stil seçək. Ona görə mən gətirim. Deməli, Nigar xanım, əslində məsələnin üzərinə gəldi. Bax, indi o Yazıçılar Birliyi ilə bağlı danışılanlar, deyilənlər, zaman-zamandakı aparılan müzakirələr öz yerində bu illərdir ki, davam eləyir. Və yəqin ki, bundan sonra da davam eləyəcək bir məsələ. Amma Yazıçılar Birliyinin qurultayını dünən, belə deyək də, yersiz dilə dişə salan məsələ orada media qarşı olan münasibət oldu və heç də xoş münasibət olmadı. Hı-hı. Əslində, məsələlərin bu qədər qaynaqlanması və bu qədər ajotaja səbəb olması oldu. Açığı, Yazıçılar Birliyi bizim elit bir qurumumuzdur və orada illərcə qələm çalan, təcrübəsi olan, fayda verən bizim yazıçılarımız var. Amma bu cür elit bir qaladan, belə deyək ki, Azərbaycanda ictimai siyasi mühitində öz çəkisən yer tutan media ictimaiyyətinə qarşı davranış açığı, deyim sizə ki, mənim özümdə də şok effekti yaratdı və çox təəssüf elədim. Yəni, bu adamlara biz illərdir ki, oxuyuruq, yazılarını izləyirik. Hesab edir ki, bunlar Azərbaycanın təmsilçiləridirlər, tərcə Azərbaycanda yox, başqa tribunalarda da. Amma dünən orada media qarşı sərgilənən münasibət çox qeyri-adekvat oldu və yaraşmayan bir hərəkət oldu. Orada bilirsiniz, əvvəla Anar müəllimin çıxışında düzdür, mən də zaman-zaman görürəm və sizə açıq deyim ki, mən Anar müəllimə qarşı hücumlar olanda özüm də sosial şəbəkələrdə statuslar paylaşmışam və bayaq dediyiniz kimi, yəni onun şəxsinə yönəlik təqiqlərə mən cavab vermişəm ki, kimsə gəlsin Anarın yazdığı bir əsəri qoysun ortalığa, sonra danışsın. Amma durub media qarşı bu cür açıqlama vermək, açığı mənim özüm üçün də gözlənilməz oldu. Anar müəllimin ardınca Çingiz Abdullayevin, məsələn, elə çıxış etməsi jurnalistə qarşı heç gözlənilən deyildi. Yəni bir tərəfdən bir yazıçı
olaraq bir tərəfdən belə deyək ki, bizim o ictimai siyasi mühitdə elit saydığımız insanlar tərəfindən, yazıcı tərəfindən hərəkətin olması düzgün deyil. Bilirsiniz, orada jurnalist neynir ki, yaxud da ki, ora getmiş media nümayəndələr neynirlər ki, tutaq ki, həmin jurnalist öncədən Anar müəllimə sual vermişdi. Anar müəllim də demişdi ki, mənim sahəm deyil, gedin tutaq ki, Çingiz. Əgər o sahə Çingiz müəllimə aid deyildisə, tutaq ki, verilən sual uyğun deyildisə, o da sakitcə deyə bilərdi ki, mənim məsələm deyin, tutaq ki, gedin mühasibdən soruşun, ya digər bir şəxsdən gedin. Yaxud da ki, Nigar xanım, çox maraqlıdır bu gözəl nüans, icazə versin bunu açsam. Yaxud da ki, sual verilən şəxsin ümumiyyətlə suala cavab verməmə hüququ var. Siz sual verə bilərsiniz indi burada mənə və mən də deyə bilərəm ki, bu mənli deyil və ümumiyyətlə heç nə də deyə bilmərəm. Yəni, üzümü çevirib gedə də bilərəm. Bu da o mənim hüququmdur. Özüm bilərəm, o suala cavab verərəm, yoxsa yox. Amma ictimai şəxsənsə, qurumu təmsil edirsənsə, mütləq şəkildə, yəni bizim qanunvericilikdə var ki, ictimaiyyətlə işləyən qurumlar onlara ünvanlanan suallara cavab verməlidirlər, ictimaiyyətə açıq olmalıdır. Bunun qarşılığında, yəni durub jurnalista qarşı bu cür aşağılayıcı hərəkətlər etmək, təhqir etmək, təhqirə yol vermək olmaz. Məsələnin digər tərəfidir ki, mən o verilən suallara baxdım, bilirsiniz Nigar xanım, mediada nəyi yazmaq olar, nəyi yazmaq olmaz, nədən sual vermək olar, nədən olmaz məsələləri çox aydın şəkildə bizim qanunvericilikdə təsbit olunub. Tərsə Azərbaycan Milli Qanununda deyil, bu jurnalistlərin etik kodeksində də göstərilib. Eyni məsələlər beynəlxalq konvensiyalarda da göstərilib ki, jurnalist hansı məsələyə toxuna bilər, hansı mövzular məhduddur, hansı mövzular açıqdır. Dünən jurnalistin orada AYB rəhbərliyinə ünvanladığı suallarda qanunla, etik kodeksinə və beynəlxalq konvensiyalarına məhdudlaşdırılan heç bir məsələ yoxdur. Adamdır, maraqlanır, mən gəlib demişəm, əm jurnalist orada hər hansı bir sirrə toxunarsa, qanunla, etik kodeksinə, konvensiyalarına məhdudlaşdırılan məsələyə toxunarsa, bəlkə də reaksiyanı başa düşmək olardı. Hərsən ki, o da düzgün deyil. Amma verilən sual tamamilə normal bir şeydir. Yəni, cəmiyyəti, orada olan jurnalisti maraqlandıran sualdır. Və bizim qanunvericiliyimizdə açıq şəkildə göstərilir. Bax, bizim media qanunda, bundan əvvəl Çiv qanunda belə göstərilir. Jurnalist qanunla yayılması qadağan olmayan istənilən mövzuda informasiyanı axtara, tapa və yaya bilər. Orada qanunla yasaqlanan nə vardır ki? Amma Rəşad Məcid amma jurnalistləri günahlandırır. O məsələdə açıqlamasına baxdım Nigar xanım. O məsələ biraz kontekstdən çıxarılıb. Mən Rəşad müəllimlə də danışdım və o məsələyə baxdım. Orada Rəşad müəllimin münasibət bildirdiyi mövzu Çingiz müəllimin, belə deyək ki, o aşağıladığı jurnalistlə bağlı deyil. Təbii ki, biz də razıyıq ki, Azərbaycanda yerində olmayan media qurumları var. Daha doğrusu, onlar media qurumu deyil. Yəni, media qurumu adına iddia eləyən, bu sahəyə gəlmiş, burada özünə yer tutmaq istəyən, amma bu sahədə təmsil olmağa ləyaqəti çatmayan kütləvi informasiya vasitələrisi adı qoyulan məsələlər var. Əslində, Mətbuat Şurasının da işi bu tənzimləmədə iştirak etməkdir. Kimlərdir media qurumu, kimlər bu sferada ola bilər? Dünən qurultayda elə nümayəndələrdə olublar. Yəni, açıq qapı olub, adamlar gəliblər. Rəşad mənim dedi ki, mən həmin o belə deyək ki, dırnaqarası kimlər nəzərdə tutmuşam. Konkret olaraq Çingiz müəllimlə jurnalist arasında yaşının institutu və mən bir dəfə onun Facebookdakı statusuna baxdım. Orada konkret Baku TV əməkdaşının yaşanan insidentə münasibət deyil. Sərv bəyəm, sizin də bu məsələyə münasibətiniz var? Mən fikrimi dedim, Anar müəllimin mətbuat məni zəhərləməsinin ifadəsi bütün mətbuata ünvanlanmış deyil. O işlən məşğul olan Müşfiq müəllimin də dediyi kimi yerində olmayan jurnalistlərin yazdığı yazılara aid idi. İkincisi, qaldı Çingiz Abdullayevin münasibətində. Mən bugün Çingiz Abdullayev dedim ki, siz o cür deməməlidir. O da dedi ki, doğrudur. Amma indi məsələnin gəlin bir başqa tərəfinə baxaq. Əvvəla qurultay bitməyib. İclas bitmək, qurultay bitmək deyil. Qurultay bir həftə, 10 gün əvvəlcədən hazırlıqdır. Sonra Azərbaycana gələn qonaqlar bugün də buradadırlar. Bəziləri bugün gedəcək, bəziləri sabah gedəcək. Büdcə ilə bağlı, xərclənən pullarla bağlı informasiya vermək üçün gərək bu proses bitə, hesablama aparıla
Və ondan sonra hər hansı bir jurnalistin, media qurumunun əgər sorğusu olarsa, ona sorğuyla cavablandırsın. Deməli, iclas bitir, cəmaat zaldan çölə çıxır, sən də gəlib deyirsən ki, pulları hara xərcləmiş. Əvvəla pulları heç xərcləyib qutarmamışıq, bu bir. Söhbət qurum kimi xərcləməmişdə gedir. İkincisi, məndə şəxsən, düzdür, mən başqa cür cavab verərdim. Amma məndə şəxsən belə bir duyğu yarandı. Öyrədilmiş suallar, provokasyon suallar və Çingiz Abdullayevin də bunu hiss eləyib emosiyalarını cilovlaya bilməməsi və qeyri-adekvat cavabı. Mən başqa cür cavab verərdim. Mən həmin jurnalistə deyərdim ki, bir həftədən sonra gəlin, mən sizə qurultayla bağlı, xərclərlə bağlı, əgər siz hesabat istəyirsinizsə, mən sizə hesabat veririm. Hər sənd ölkədə yüzlərlə tədbir keçirilir. Yox, yox, mən fikrimi tamamlayayım. Yüzlərlə tədbir keçirilir. Mən hələ indiyə qədər görməmişəm ki, həmin tədbirin iclas hissəsi qutarır və jurnalist foyədə yaxınlaşır bir nazirə, nə bilim, bir komitə rəhbərinə, bir qeydə rəhbərinə ki, nə qədər pul xərcləmişsiniz və niyə? Bu, məndə biraz provokasyon və öyrədilmiş duyğu yaratdı. Amma hər necəsə, bütün hallarda. İndi görünən oldu ki, Çingiz Abdullayev qeyri-adekvat cavab verdi, emosional cavab verdi, verməməli idi. Təəssüf ki, verilişimiz sona çatmış. Mən nəsə demək istəyiriz, çox qısa bir cümlə. Sadəcə onu demək istəyirəm ki, İlhan bəy, çox üzr istəyirəm. Yəni, bu yazılarda olub deyib, mən bu öndə olan bir təşkilatdır, bu cəmiyyətdə biz. Yəni, mən baxdım yazıların açıqlanan, biri deyir yorğunudur, biri deyir, məsələn, qurultay bitməyib, biri deyir, bilirsiniz, hər bir qurumda bu qanun tələbidir Azərbaycanda, informasiya almaq haqqında qanun tələbidir ki, hər bir qurumun cəmiyyətə informasiya verməli olan məsul şəxsi olmalıdır. O şəxs işi ancaq informasiya verməkdir. Sadəcə olaraq görünür, bu informasiya işi düzgün qurulmayıb deyibən, qurumda belə bax problemlər çıxır. Ona görə o qanun tələbinə görə qurumda informasiya verən şəxsi müəyyənləşdirmək lazımdır. Təşəkkür edirəm. Yox, mən bir şeyə hökmən əlavə eləməliyəm. Əzizim Üsul müəllim, qurultay bitməyib, qonaqlar getməyib, otel xərcləri ödənməyib. O qonaqların sonrakı iki gündə, yox, üzr istəyirəm də, mən sizinlə razıyam. Bu şeylər bitəndən sonra Azərbaycan Yazıçılar Birliyinin mətbuat xidməti var. Mətbuat xidməti, bizdə də bu maliyyə təsərrüfat işlərində Çingiz Abdullayev rəhbərliyi. O yazılı lazım olur. Mən dedim axı, mən jurnalistə deyərdim. Bir həftə sonra gəlin, sizə yazılı şəkildə məlumat verək. Amma iclas bitir, qara nəfəs. Nə xərcləmişsiniz, niyə xərcləmişsiniz? Sanki kimsə dediyiniz kimi cavab verirlərdi və məsələlər olmazdı. Aydındır, təşəkkür edirəm. Sizə təəssüf ki, verilişimiz başa çatıb artıq, hətta keçmişik. Mən təşəkkür edirəm Səlim müəllim, Müşfiqəm sizə və sizə Azərbaycan Yazıçılar Birliyinin fəaliyyətinə və sizə də uğurlar arzulayıram. İstəyirəm tamaşaçılar, diqqət mərkəzinin qonaqları Azərbaycan Yazıçılar Birliyinin katibi Səlim Babuloğlu və jurnalistlərin həmkarlar ittifaqının sədri Müşfiq Ələsgərli idi. Biz onlarla Yazıçılar Birliyinin qurultayı və qurultayın yaratdığı səs-küy jurnalistlərə qarşı davranışla bağlı müzakirə apardıq. Hər halda jurnalistlərin Müşfiq müəllimin qeyd etdiyi kimi qanun çərçivəsində hər şeyə soruşmağa haqqı var. Bizə baxdığınız üçün təşəkkürlər.